Salam, müzakirə vaxtındasınız. Məhsulu hara və kimə satmalı? Bugün kənd təsərrüfatı istehsalçılarını, fermerləri daha çox düşündürən mövzu məhz budur. Bu mövzu ilə bağlı müzakirəni Dövlət Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova ilə aparacaq. Leyla xan, salamlayırıq sizi AR24 kanalında, biznes kanalında. Yeri gəlmişkən biz ilk sualı ünvanlamaq istəyərdik sizə. Sabah ilk dəfə təşkil edəcək yarmarkalarla bağlı. Niyə biz məhz bu mövzuya bugün müraciət elədik? Çünki ənənəvi tanıdığımız, gördüyümüz, iştirak elədiyimiz, bildiyimiz bir yarmarkalar var. Və sabah sizin mətbuatdan aldığımız məlumata görə tam fərqli bir formatda yarmarkalar təşkil olunacaq. Dediyim kimi, ənənəvi yarmarkalardan bu yarmarkaların fərqi nədən ibarətdir? Təşəkkür edirəm sualınız və dəvətiniz üçün. İlk öncə Dövlət Aqrar Ticarət Şirkətinin fəaliyyəti barədə qısaca məlumat vermək istəyirəm. Ondan sonra kənddən şəhərə yarmarkası barədə ətraflı məlumat verəcəm. Dövlət Aqrar Ticarət Şirkəti Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində bu ilin 8 iyun tarixində yaradılmış bir qurumdur. Biz yaradılarkən daha çox fermerlərin, özəlliklə kiçik və orta fermerlərin məhsullarının satışının təşkili və onların bu sahədə marifləndirilməsi üzərində çalışmaq üçün yaradılmışdır. Hal-hazırda bu şirkət bu sahədə müxtəlif layihələri görür və layihələrdən biri də kənddən şəhərə yarmarkasıdır. Lakin kənddən şəhərə yarmarkası kənddən şəhərə brendinin bir hissəsidir. Kənddən şəhərə brendi həm məhsulun adıdır, yəni biz hal-hazırda kiçik və orta fermerlərin məhsullarını toplayıb bir marka altında istehsal elətdiririk. Onu eyni zamanda istehsal elətdirdikdən sonra yarmarka və digər satış kanallarımızdan biri olan hansı barədə ki, biz sonra sizə daha ətraflı məlumat verəcək, kənddən şəhərə mağazasında satışını təşkil edirik. Kənddən şəhərə yarmarkası bəs necə bir yarmarka olacaqdır? İlk dəfə olaraq bu yarmarkanı biz sabahdan etibarən fəaliyyətə başlatdırırıq və sonuncu gün 30 dekabrdır. Biz yeni il bayramı və dünya Azərbaycanlıların həmrəlik günü münasibəti ilə bu bayram yarmarkasını təşkil edirik. Yarmarkanın fərqi nədədir? İlk öncə bu qapalı şəkildə keçiriləcək və bütün müasir standartlara uyğun hazırlanmış bir məkanda olacaqdır. Yarmarkada iştirak etmək istəyən fermerlər Dövlət Aqrar Ticarət Şirkətinin saytı vasitəsilə elektron qeydiyyatdan keçmiş, daha sonra bizim əməkdaşlar tərəfindən onların təsərrüfatı araşdırılmışdır və həqiqətən də fermer olduğunu müəyyənləşdirdikdən sonra bu şəxsləri yarmarkada iştirak etmək üçün bizim baş ofisdə dəvət etmişdik. Qeyd edim ki, bu baş ofisdə qeydiyyatdan keçən fermerlər daha sonra yarmarkanın yanında yeni quraşdırılmış qıda agentliyi tərəfindən, yeni quraşdırılmış laboratoriyada məhsullar yoxlanılır. Eyni bu laboratoriya. Bəli, bəli. Gördüyünüz bu rəsimlərdə bizim həmkarlarımız, qıda agentliyinin nümayəndələri müraciət edən fermerlərin məhsullarını yoxlayır və daha sonra onların nəticələrinə əsasən iştirak haqqı qazanırlar. Əgər, misal üçün, bal məhsulu söyləyəm, əgər bir balçının məhsulu laboratoriyadan keçmirsə, həmin məhsul iştirak edə bilmir, əlavə olaraq qapalı otaqda saxlanılır. Yarmarka bitdikdən sonra məhsulu biz təhvil veririk. Çünki bəzən fermerlər bu negativ, mənfi cavaba rağmen başqa yollarla məhsullarını yarmarkada satdırmağa çalışırlar. Bu hallar olmasın deyə biz bu şəkildə qıda agentliyi ilə birgə sıx əməkdaşlıq edirik. Qıda agentliyindən olan həmkarlarımız yarmarka bitənə qədər bizimlə birgə olacaqlar. Ondan əlavə olaraq, bəzən fermerlər Dövlət Aqrar Ticarət Şirkətinin saytına daxil olub, oradan onlayn qeydiyyat keçməkdən əziyyət çəkirlər. Belə hallarımız da olmuşdu. Bu hallar olmasın deyə biz fermerlərə, daimlərə, yəni Respublikamızda fəaliyyət göstərən daimlərə dəvət edirik. Daimlərin əməkdaşları fermerlərə onlayn qeydiyyatın keçməyə kömək edirlər. Onlar orada öz şəxsi məlumatlarını, daha sonra məhsullar barədə olan məlumatlarını daxil edirlər. Yerlərimiz məhduddur, ilk yarmarkadır, lakin önümüzdəki il yarmarkaların sayını artıracaq, yarmarka iştirakçılarının da sayılarını artıracaq. Bu yarmarkada iştirak edə bilməyən, yəni qeydiyyatı ilə gecikənlər ehtiyat siyasına alınır və növbəti yarmarkalarda əlbəttə ki, bu fermerlərimiz də dəvət ediləcəkdir. Fermerlər üçün ən önəmli tərəfi isə keçirilən məkanın səliqəli, konfortlu olmasıdır və burada iştirak etmək üçün heç bir ödəniş etmirlər. Leyla xanım, həqiqətən də maraqlı bir layihədir.
biz yergəlmiş kənddən şəhərə brendi, kənddə şəhərə layihəsi ətrafında ətraflı bir müzakirə apararıq. Elə yarmarkadan söz düşmüşəm və ya daha doğrusu ənənəvi yarmarkanın adını niyə görə mən çəkdim? Biz ənənəvi yarmarkalarda etiraf edək ki, bəzən müəyyən neqativlərə rast gəlmək olur. Deyək ki, fermerlərində yəqin ki bununla bağlı kifayət qədər sualları olur. Arada vasitəçilər və ya da bula alverçilər də deyirlər. Yəni bu vasitəçiləri aradan qaldırmaq üçün siz fermerləri hansı formada inandıra bilirsiniz? Aradan vasitəçiləri qaldırmaq üçün belə deyək, biz fermerlərin özləri də yəni görürlər ki, bəzən məsələn bir rayondan bir neçə fermer iştirak edir və əlbəttə ki, bizim şəhərlərdə, kəndlərimizdə insanlar bir-birlərini tanıyırlar. Biz müraciət formalarını aldıqdan sonra da bir an önce söylədiyim kimi əməkdaşlarımız, onlar gedirlər, yerlərində müəyyən edirlər, fermerlərin şəkillərini çəkirlər. Bu arada onu da qeyd edim ki, bu yarmarka məkanlarında xüsusi monitorlar quraşdırılmışdır. Bu monitorlarda nəinki fermerlərin inandırılması üçün, hətta yarmarkaya gələn alıcılara göstərmək üçün biz həmin fermerlərin öz sahələrində, bağlarında, bostanlarındakı şəkilləri çəkib paylaşırıq. Yəni, bu bizim gizləyəcəyimiz bir məlumat yoxdur. Hər şey açıq-aşikardır. Əgər həqiqətən misal üçün deyirik ki, Səkinə Əliyeva alma satışına məşğuldur və o Qubada bağı var və öz bağlarından gətirirsə, onu sübut edən süsü video roliklər çəkirik, şəkillər çəkirik. Bu şəkildə informasiyanı açıq qoyuruq ki, onlar inansınlar. Və bir də əsas bir məsələni də qeyd etmək istəyərdim. Bizim xüsusi bir başqa bir layihəmiz var, fermer kartı layihəsi. Bu, ölkədə fəaliyyət göstərən, ən iri banklı olan bir layihədir. Bu layihənin ümumiyyətlə icra edilməsi üçün bankın iştirakı mütləqdir. Bu bankın demək olar ki, bütün şəhərlərdə, hətta bir çox kəndlərdə bankomatları var. Layihə nədən ibarətdir? Bilirsiniz ki, fermerlərdən məhsul alarkən çox vaxtda nağd ödəniş edilir. Cənab Prezident mütəmadi olaraq çıxışlarında qeyri-nağd ödənişlərin təşviqi və onun artırılması ilə bağlı fikirlər söylür. Bizim də borcumuzdur ki, müasir standartlara uyğun üsulları istifadə edək. Qeyri-nağd ödəniş, daha doğrusu nağd ödəniş fermerə başqa bir çətinliklər yaşadır. Rəsmi gəlirini sübut edə bilmir nağd olunca və hər hansı bir hadisə üçün, hər hansı bir məsələ üçün kredit ehtiyacı yaranarsa və yaxud da hər hansı bir maliyyə sənədinə ehtiyacı olarsa, banka müraciət edir və heç bir müsbət nəticə əldə etmir. Bizim vəzifəmiz eyni zamanda dediyimiz kimi satışın təşkilidir. Bizə məhsulun satışında əziyyət çəkən fermerlər müraciət edir və bu fermerlərin məhsullarının satışını təşkil etdikdən sonra əldə etdiyimiz vəsait həmin fermer kartları, yəni hər bir fermerin sahib olduğu karta köçürülür. Bu bir növ fermerin maaş kartıdır. Necə biz maaş kartımızı hər ay əldə edirik və daha sonra bankomatdan heç bir komissiya ödəmədən pulu çəkə bilərik və yaxud da kartı hər hansı bir yerlərdə ödənişdə istifadə edə biliriksə, eyni üsulla da fermerlər bu kartdan yararlana biləcəklər. Ən əsas məqam isə çox zamana fermerlər bizə müraciət edərkən soruşduqları məqam, bəs mən bankomatdan pulu çəkərkən hər hansı bir komissiya ödəyəcəmmi? Yəni, heç bir komissiya olmadan bu kartlardan istifadə edə bilirlər və bu onlar üçün rahatdır. Birinci, niyə görə rahatdır? Bizim Dövlət Aqrar Ticarət Şirkətinə müraciət edəndə fermer məhsulun satışı ilə bağlı. Əməkdaşlar gedir, yerində onun məhsulu ilə tanış olur. Lazımi sertifikat sənədləri toplanılır, daha sonra məhsula uyğun müştəri axtarılır. Müştəri tapdıqdan sonra biz vasitəçilik funksiyası daşırıq. Satış yerinə yetirildikdən sonra kart həmin fermerdə olur, məbləğ həmin karta köçürülür və yaxınlığındakı bankomatdan pulu çəkə bilər. Fermer kartı eyni zamanda yarmarkada iştirak edən, nizam intizamlı, keyfiyyətli məhsulu təqdim edən fermerlərə veriləcəkdir və növbəti yarmarkalarda həqiqətən müştəri yönümlü olan fermerlər dəvət ediləcəkdir. Maraqlı layihədir oradan, çünki hal-hazırda fermerlərin daha çox verdiyi suallar onların rəsmi gəlir mənbəyinin olmamasıdır. Yəqin ki, fermer kartı bu problemlər, bu məsələni həll edə biləcək. Yer gəlmişəm, Leyla xanım, biz adətən dünya təcrübəsinə müraciət eləyəndə belə bir layihələr var. Deyək ki, məsələn, fermerlər klubu. İndi nəzərə alsaq ki, Kənd Təsərrüfatı Nazirliyində son zamanlar innovativ layihələrin, innovasiya daha çox meyil etdiyini nəzərə alsaq, belə bir klubun yaradılması nəzər tutulmu? Və yaxud da sizin elə sabah təşkil edəcək yarmarkalarda o fermerlərin klub formasında bir araya gəlinməsi belə bir layihə varmı?
Bəli. Mən hər zaman söyləyirəm ki, Dövlət Aqrar Ticaret Şirkəti fermerlər, yəni istehsalçılarla alıcılar arasında bir körpüdür. Alıcılar bu günləri keyfiyyətli, sertifikatları olan və daima məhsul təchiz edə bilən istehsalçılara ehtiyaclarının olduğunu bildirirlər bizə. Dəfələrlə biz sahibkarlarla görüşürük. Bu, Azərbaycanda fəaliyyət göstərən iri ticari obyektlər, market şəbəkələrinin sahibləri və yaxud da hətta istehsalçıların söylədikləri fikirdir ki, biz mütəmadi olaraq bizim sifarişlərimizi yerinə yetirən insanları, partnyorları axtarırıq. Ona görə biz bu funksiyanı yetiririk. Çünki başa düşürük ki, bəzən kiçik və orta fermerlər bu işlərlə məşğul olmağa nə onların elə bir gücləri olmur, nə insan resursları olmur. Çünki bu sadəcə fermer, bu bir şirkət deyil. Biz ona görə həmkarlarımızla birgə keyfiyyətli məhsul, mütəmadi olaraq keyfiyyətli məhsul verə bilən fermerləri dəvət edirik, tanış oluruq. Onları bir qrup şəklində topluyuruq müxtəlif məhsul kateqoriyaları üzrə və onlarla əməkdaşlıq edirik. Onların məhsullarını, satışını təşkil edirik Azərbaycanda fəaliyyət göstərən istehsalçılar, sahibkarlar vasitəsilə və yaxud da onların daha, nisbətən daha iri həcmdə məhsul verən fermerlər məhsullarının ixracından məşğuluq. Leyli xanım, biz bir müddət paytaxtda belə bir yaşıl marketlər devizi altında müəyyən bir market mi deyək, mağazalarımı gördük. Və mən bildiyimə görə sizin şirkət vasitəsilə də belə aqrar mağazaların təşkili nəzərə tutulur. Yəni, yarmarkalar təşkil edirsiniz öz yerində. Bu mağazaların onlardan fərqi nə olacaq və yaxud da mağazaların üstünlükləri nə olacaq? Bu mağazalarda hansı məhsullar təqdim olunacaq, təklif olunacaq istehlakçılara? Kənddən şəhərə mağazasının üstünlüyü məhsulların kənddən şəhərə adından da bəlli olduğu ki, mənbəyindən şəhərə çatdırılması və bu məhsulların səliqəli, keyfiyyətli şəkildə satışının təşkilindən ibarət olacaq və əlbəttə ki, qiymətlər hal-hazırda təəssüf ki, bəzi ölkədə fəaliyyət göstərən yarmarkalar tam komfortlu deyil və alıcılar ona görə bu günləri iri mağazalara üstünlük verirlər. Ancaq bizim əsas məqsədimiz burada fermer mağazası, fermer mərkəzi yaratmaqdır. Çünki bu iri mağazalarda məhsul iştirak etmək üçün çox iri həcmli məhsul istehsal etmək lazımdır. Amma kiçik və orta fermerlərin həcmləri nisbətən kiçik olduğuna görə onlar adətən necə satış edirlər? Qapısından və yaxud da biz yayda rayonlara, səfərlərə gedərkən görərik ki, yolun kənarına çıxardarlar. Ona görə biz çalışırıq ki, həmin fermerlər istehsal etdiyi kiçik, orta, az sayılı məhsulları həmin mağazalarda satışını təşkil edir və arada vasitəçi olmadığına görə qiymətlər əlbəttə ki, orada daha sərfəli olacaqdır. Qiymətdir bizim üstünlüyümüz, daha sonra keyfiyyət və komfort və əlbəttə ki, burada artıq kartlarla vətəndaşlar ödəniş edə biləcəklər. Son zamanlar kart istifadəçilərinin sayı artır. Bu da çox sevindirici bir haldır. Yəni, bu mağaza vasitəsilə bazara getmədən, hər hansı bir uzaq bir yerə getmədən rahat şəkildə əsl məhsulları götürə biləcəklər. Çünki təəssüf ki, bəzən belə hallar olur ki, su istifadə halları olur. Belə deyək, İran kartofunu, Gədəbəy kartofu adı altında satmağa çalışanlar da olur. Düz onunla mübarizə aparırlar indi hal-hazırda bir çox aidiyyatı qurumlar, qida agentliyində əməkdaşlar mütəmadi olaraq bu sahədə fəaliyyət göstərir və sosial araşdırmalar edirlər. Bu hallar olur və qarşısı alınır. Amma yenə də bu mərkəzlərdə həm fermerlər üçün rahatdır, yəni heç bir ödəniş etmədən daimi mütəmadi olaraq məhsulların satışını təşkil edə bilir. Alıcılar da şəhər sakinləri də kənd məhsullarına rahatlıqla əldə edə bilirlər. Leyli xanım, bazar iqtisadiyyatı şəraitində biz market, mağaza deyiləndə hər hansı bir sahibkarın yaradıca biləcəyi bir ticarət obyektidir. Dövlət Aqrar Ticaret Şirkətinin ora müdaxiləsi hansı formada olacaq? Yəni, kənddən şəhərə, kənddən şəhərə bu logistik işlər, yəni daşınmasından tutmuş bütün proseslərmi iştirak edir? Yoxsa bayaq təqdim etdiyiniz kimi, deyək ki, onun keyfiyyəti nə daha çox nəzarət edə biləcək? Bəli, Dövlət Aqrar Ticaret Şirkətinə müraciət edən fermer rahatlıqla bilir ki, biz ona bütün mərhələlərdə kömək edirik. Yəni, sadəcə fermer bildirə bilər ki, misal üçün, mən Qubada yerləşən fermerəm və 100 ton alma məhsulum var.
Bu zaman formu doldurur və əməkdaşlar araşdırır, daimin əməkdaşları ilə birgə. Daha sonra baxaraq, əgər hər hansı bir sertifikatları yoxdursa, sertifikatların əldə edilməsində köməkli göstəririk. Məhsula uyğun fermer öz qiymətini bildirir, məhsula görə hansı arzu edilən qiyməti bildirir, səsləndirir. Biz ona uyğun ölkə daxilində və yaxud ölkə xaricində müştəri axtarırıq. Satış yerinə yetirildikdən sonra həmin satışa görə əldə edilmiş məbləğ fermerin hesabına köçürülür. Yəni, bəzən də elə olur ki, fermerlər ərazilərindəki, belə deyək, ərazini genişləndirmək istəyirlər, süs istehsal avadanlıqlar, məsələn, meyvə qurutma avadanlığı qurulaşdırmaq istəyirlər. Biz də kənd təsərrüfatı tabeliyində o adeti qurumları onları yönləndiririk, bu məsələlərdə də onları müşahidə edirik. Mümkün qədər bütün bu satış zəncirin bütün mərhələlərində fermerin yanında olmağa çalışırıq. Elə növbəti sualım elə odur, fermerin yanında olmaq. Son vaxtlar Kənd Təsərrüfatı Nazirliyinin layihələrini diqqət yetirsək və yaxud da görülən tədbirlərə biz nəzarət diqqət eləsək, biz görürük ki, siz qurum, nazirlik olaraq fermerin yanındadır. Amma adətən biz fermer bizim yanımızda olmağa, dövlət qurumu olaraq çalışırıq. Siz fermer yanında hansı formada olursunuz? Görüşlər keçirirsiniz, sizə müraciətlər olur. Bax, bunu necə təşkil edirsiniz və fermerləri daha çox düşündürən məsələlər nə olur? Kənd Təsərrüfatının Nazirliyi tabeliyində olan bir qurum olaraq nəyəkən fermerlərin, hətta bu sahədə qida, kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən sahibkarların da yanında olmağa, tez-tez onlarla görüşüb, ünsiyyət qurmağa çalışırıq. Çünki anlayırıq ki, dövlət və biznes birgə işlədiyi zaman gözəl nəticələr əldə etmək olar. Fermerlərlə biz sıx-sıx görüşürük, rayonları tez-tez, nəyəkən rayonlar kəndlərə səfər edirik, onlarla birgə onların bağlarını gəzirik. Çünki biz işləyəcəyimiz insanları tanımalıyıq. Yaxından, onları dinləməliyik, onlar bizi tanımalıdır ki, arada heç bir bariyer olmasın. Sahibkarlarla işləmək, onları yaxından tanımaq, dinləmək nə üçün mühümdür? Çünki ölkədə istehsalın həcmi artdıqca kənd təsərrüfat məhsullarına tələb artacaq. Bu isə o deməkdir ki, sahibkarın işi yaxşı olarsa, fermerin də gələcəkdə maddi refahı yaxşılaşacaqdır. Bunu özəlliklə bir məsələdə qeyd etmək istəyirəm. Kənd Təsərrüfatı Nazirliyi olaraq, bəli, biz fermerlərə dəstək göstəririk. Eyni zamanda, məsələn, kənddən şəhərə mağazasında da biz görəcəksiniz ki, yerli istehsalı olan Azərbaycan qida məhsullarında satışını təşkil edəcək. Çünki hər hansı bir qurabiyyə, hər hansı bir çörək məhsulu, makaran məhsulu, yerli istehsalçının məhsullarının satışı artarsa, eyni zamanda taxılçının da bu sahədə fəaliyyət göstərən fermerin də sata biləcəyi bir qurum yaranır. Ona görə bu hansı iqtisadiyyatı zəncirvari olmalıdır. Biz çalışırıq ki, hər iki tərəflə daimə sıx əməkdaşlıq edək, onları tez-tez görüşdürək. Kənddən şəhərə brendindən biraz danışaq. Layihə və layihədə yəqin brendin, o yarmarkada bu brendin təkibisi. Kənddən şəhərə brendi nədir və onun inkişafı ilə bağlı hansı işlər görüləcək? Bəli, Kənddən şəhərə bir qida markasıdır, eyni zamanda bir satış kanalının adıdır. Həmçində Kənddən şəhərə bəzən bir təlim növüdür. Biz Kənddən şəhərə adında təlimlər edirik. Təlimlərin məqsədi nədir? Yəni, bir kənd təsərrüfat məhsullarının istehsalçıların maarifləndirilməsi və onların gələcəkdə satışla bağlı özlərinin sərbəst şəkildə fəaliyyətə göstərmələri çox önəmlidir. Bizim arzumuz kiçik və orta fermerlərin gələcəkdə daha iri aqrar sahibkarlar şəklində görməkdir. Bunu etmək üçün əlbəttə ki, ilkin olaraq onların istehsal etdiyi məhsulun onlarla birgə kömək etməli keyfiyyəti artsın, satışı artsın və daha sonra müəyyən qazanc mənbəyi əldə etdikdən sonra özü-öz işinə yenidən investisiya edə bilər. Və ona görə biz mütəmadi olaraq təlimlər keçiririk. Əlavə olaraq, qida markası dedikdə nəyə nəzərdə tuturam? Bu yaxınlarda bizim rəsmi sayt vasitəsi ilə və digər kütləvi informasiya vasitələri ilə biz bildirdik. İlk düyü məhsulunu biz təqdim elədik. Kənddən şəhərə adında düyü tezliklə çay, noxud və digər məhsullarında qabılaşdırılıb satışı təşkil ediləcəkdir. Kiçik və orta fermerlər öz məhsulların qabılaşdırılmasında çətinliklər çəkilir. Maddi çətinlik olur, bəzən həcm. Ona görə eyni növdə, eyni sortda olan məhsulları biz bir qruplaşdırırıq, daha sonra qabılaşdırılmasında iştirak edirik. Trademark olaraq, biz bunu kənddən şəhərə trademark olaraq təqdim edirik. Əlavə olaraq,
satış kanalıdır. Bir yarmarka olarak, bir mağaza formasında biz önümüzdeki illerde hatta elektron ticarete de koşulmağı düşünürük. Yani insanlar ayrılmadan evlerinden sifarişler edebilecekler ve kent məhsulları onların qeyd etdiyi ünvanları çatdırılacaqdır. İstehlakçılar yani bu elektron ticaret vasitası bu məhsulu elde edebilecek. Biz onun həm biznes tərəfinin, həm də fərdi tərəfini düşünürük. Fərdi, yani biz özümüz, hər birimiz evimizə və yaxud da yaxınımıza ehtiyacı olacaq bu bazarlıqları, bu applicationları, yani mobil əlavələr vasitəsilə edilməsini düşünürük. Biznes tərəfi isə bu platformaya təchizata ehtiyacı olan qurumlar, özel sektorun nümayəndələri qoşulub. Orada qeydiyyatdan keçdikdən sonra məlumatları daxil edir, günlük sifarişlerini və ehtiyac, bu günlük sifarişin çatdırılma tarixini. Həmin məlumatları aldıqdan sonra və elektron ödəniş olduqdan sonra bizim əməkdaşlar həmin məhsulları onların ünvanlarına göndərəcəkdir. Leyla xanım, Azərbaycanda hal-hazırda aqrar sektor, kənd təsərrüfatı, iqtisadiyyatın, qeyri-neft sektorunun prioritet sahəsidir. Bu sahənin də əsas iştirakçıları kənd təsərrüfatı istehsalçıları və fermerlərdir. Amma müəyyən deyək ki, fermerlərin biraz o siz maarifləndirmədən söz saldınız, biraz savadlandırma dərəcəsindən və yaxud asılı olaraq bunların inandırılmasına amma çox böyük ehtiyac var. Siz son vaxtla bu yeni yaradılan qurumdur və bu baxımdan fermerləri həqiqətən mi bu quruma sizin əməkdaşlığı inandıra bilirikmi? Çünki bizdə əsas kənd təsərrüfat istehsalçıda kiçik məsələ, kiçik təsərrüfatlar var. Onlarla iş qurmaq hər halda o qədər də asan deyil. Bəli, mən sizinlə tamamilə razıyam. İlkin olaraq fermerlərin ünsiyyət qurarkən onlar bəzən ümidsiz yanaşırlar. Ancaq maddi motivasiya çox önəmlidir. Yəni, artıq satış edib, bu satışdan gəlir əldə etdiklərini gördükdə və yaxud da ətrafındakı insanların bizimlə və yaxud da Kənd Təsərrüfat Nazirliyinin tabeliyində olan digər qurumlarla işləyərkən əldə etdikləri faydanı görəndə artıq onlar da bir tərəfə istiqamətlənirlər, işləməyə çalışırlar. Yəni, nəticəni göstərəndə inam qazanmaq mümkündür. Siz qeyd etdiniz bu satış yalnız ölkə daxilindənmi, yoxsa ixrac barədə düşünürəm, yəni məhsulun ixracı ilə bağlı şirkətin hər hansı bir təsiri olacaq mı, iştirakı olacaq mı? İxrac sahəsində də fəaliyyətimiz var. Baxmayaraq ki, həqiqətən ixracat çox çətin bir işdir və Dövlət Aqrar Ticarət Şirkəti iyun ayında yaradılmışdır. Bu qısa müddət ərzində biz də ölkənin ixracat payında azacıq da olsa bir yerimizin olmasına çalışdıq və hal-hazırda ixracatımız davam edir. Biz Rusiya və Ukrayna ilə hal-hazırda işləyirik. Bu ölkələrə məhsul kənd təsərrüfatı məhsulları ixrac edirik. Pambıqdır, daha sonra sarımsaq, nar, xurma, yəni mövsümə uyğun məhsulların ixracatını edirik. Eyni zamanda hal-hazırda bizə müəyyən müraciətlər var. Bu Türkiyədən də, Rumıniyadan, Polşadan, Bolqarıstan yenə müəyyən kənd təsərrüfatı məhsulları ilə maraqlanırlar. O şirkətlərlə, o alıcılarla həmin ölkələrdən ki, alıcılarla danışıqlar aparılır. Yəni, demək istedim, kənddən şəhər brendi, Made in Azərbaycan brendinin daha da formalaşdırılması inkişafı üçün hansı işləri görə bilir? Biz onu da qeyd edim ki, sentyabr ayında Azərbaycan və Rusiya arasında olan biznes forum zamanı Azərbaycan Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Dövlət Aqrar Ticarət Şirkəti və Rusiya Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Agro Export Şirkəti arasında memorandum imzalanmışdır. Bu memoranduma əsasən hər iki qurum birgə əməkdaşlıq etməlidir, marifləndirmə, ticarət mövzusunda. Bizim kənddən şəhərə markası altında qablaşdırılmış düyü məhsulları, noxud məhsulları Rusiyadakı həmkarlarımızı xüsusilə çox maraqlandırmışdı və biz önümüzdəki illərdə onlarla birgə Rusiyadakı sahibkarlar üçün xüsusi dequstasiya tədbirləri keçirməyə nəzərdə tuturuq. Bununla yanaşı biz başa düşürük ki, bu ixracat məsələləri çox önəmlidir və bu sayını inkişaf etdirməyimiz üçün mütəmadi olaraq xarici səfərlərdə, forumlarda, sərgilərdə iştirak etməliyik və ona görə də biz sıx olaraq ticarət Asproma ilə bundan əlavə olaraq ticarət evlərimizlə əməkdaşlıq edirik. Latviyada bu yaxınlarda daha yeni açılmış Polşadakı ticarət evinin açılışında da və digər ticarət evlərimizdə də aqrar ticarətin, daha doğrusu Dövlət Aqrar Ticarət Şirkətinin kənddə şəhərə markasının məhsullarını təqdim etmişik və bundan əlavə olaraq mütəmadi olaraq qida sənayesi
sahəsində, kənd təsərrüfatı sahəsində keçirilən forumlarda, sərgilərdə aktiv olaraq iştirak edirik. Sonuncu sualım yarmarka ilə bağlı olacaq. Yəqin ki, istehlakçılar daha çox düşündürən bu sabah təşkil olacaq yarmarka ilə bağlıdır. Yarmarkanın əhatə dairəsini və məhsul çeşidinin artırması yəqin ki, gələcəkdə nəzərdə tutulur. Bəli, yarmarkanın keçirilmə nöqtələrinin sayı artırılacaqdır. Gələn yalnız paytaxtda, yoxsa? Hal-hazırda biz ilkin olaraq Bakı, Sumqayıt şəhərlərində nəzərdə tuturuq, amma regionlarda da mümkündür. Hətta sizə belə bir məlumat verim. Aksafa şəhərində yeni bir yarmarka olacaq, bayram yarmarkası. Orada da bizi dəvət etdilər və orada da Dövlət Aqrar Ticarət Şirkəti kənd təsərrüfatı məhsullarının satışını təşkil edəcək. Özəlliklə, bal, düyü, cənub zonasının məhsullarını, cənub zonasının məhsullarımızı biz istədik, biraz qərb zonamıza çatdıraq. Bu dəfə biraz daha fərqli yanaşma etmək istədik. Və önümüzdəki ildə də əlbəttə ki, yarmarkanın satış nöqtələrinin sayı artırılacaq, məhsulların çeşidi artırılacaqdır. Yəni, mümkün qədər satış kanallarının sayının artırılmasını çalışırıq. Çünki satış kanalının sayı artdıqca satış etmə ehtimalı artır. Bu da əlbəttə ki, bizim fermerlərin maddi refahının yaxşılaşdırılmasına müsbət təsir edir. Leyla xanım, həqiqətən çox maraqlı layihələriniz var. Ümumiyyətlə, biraz əvvə qeyd etdiyimiz kimi, Azərbaycan iqtisadiyyatında aqrar sektora xüsusi diqqət var və biz 2019-un dövlət büdcəsində də bunu gördük və hiss elədik. Bu sahəyə kifayət qədər dövlət tərəfindən qayğı var, dəstək var, əlavə vəsait ayrılır və Kənd Təsərrüfatı Nazirliyi olaraq da həqiqətən də bu son vaxtlar xüsusən də innovasiyaların tətbiqi şəxsən mənim üçün çox maraqlı qarşılanır və eyni zamanda sizin qurum və qurumun ən maraqlı məni cəlb edən kənddən şəhərə brendi layihəsi və eyni zamanda fermerlərin sizi yox, sizin fermerlərə daha çox yaxın olması da doğrudan da maraqlı işlərdir və bu işlərlə bağlı sizə uğurlar arzulayıram və təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və maraqlı bir müzakirə mövzusu təşkil edirdik. Təşəkkür edirik, işinizdə. Bir daha qeyd edim ki, efirdə müzakirə vaxtı idi. Bugün biz əsasən kənddən şəhərə brendi, kənddən şəhərə layihəsi ətrafında məlumat verdik və qonağımız da Dövlət Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova idi. Verilişimiz burada yekunlaşır. Növbəti buraxılışımızda görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.